Zaqatala rayonunda ötən il baş vermiş dəhşətli qətlin yeni detalları məlum olub. APA TV xəbər verir ki, hadisəni törədən Qılman Qurban oğlu Həsənov qonşu Rusiyaya işləməyə gedib gəlirmiş. Bir müddət öncə isə Qılman evinə geri dönür. Qısqanclıq və münaqişə zəminində 17 aprel gecə saatlarında Zaqatala rayonunun Yuxarı Çardaqlar kəndində 37 yaşlı Qılman kəsici alətlə həyat yoldaşı Xavər Şamil qızı Həsənovanın boğazını kəsərək qətlə yetirib. Hadisədən sonra Qılman Həsənov əlindəki kəsici alətlə öz boğazını da kəsərək həyatına son qoyub. Qeyd edək ki, ailənin iki uşağı var. Hadisə baş verən zaman uşaqlar babası gildə olub. Məlumat üçün onu da bildirək ki, Xavər Həsənova yaşadıqları kənddə ibtidai sinif müəlliməsi işləyirmiş. Hazırda baş verən faktla bağlı digər araşdırmalar davam etdirilir.